İtaliya ilə Fransa arasında qatarların hərəkəti naməlum müddətə dək dayandırılıb. Buna səbəb isə güclü yağışdan sonra iki ölkə sərhədi yaxınlığında Fréjus tunelinin keçdiyi ərazidə baş verən torpaq sürüşməsidir. Təbiət hadisəsi nəticəsində 700 kub metrədək qaya parçası qoparaq yol kənarı təhlükəsizlik bariyerinə çırpılıb. Torpaq sürüşməsi regional dəmir yolu nəqliyyatını deflic eləyib. Qatarların hərəkətinin bərpasının bir neçə gün vaxt aparacağı ehtimal edilir.